Heydər Əliyev küçəsi 24 saylı mənzildə qeydə alınan hadisə zamanı ev sahibi 53 yaşlı Cəbrayıl Kərimov yatdığı yerdə amansızlıqla qətlə yetirilib. Onu 16 bıçaq xəsarəti ilə qətlə yetirən Ağdamın Yeni İmamqulu Bəyli kənd sakini 25 yaşlı Sərxan Süleymanov isti izlərlə tutulub. İş adamının qətlinin tamah məqsədi ilə törədilmədiyi məlum olub. Müəyyənləşib ki, qətli törədən şəxsin bacısı 34 yaşlı Nargilə Süleymanovu aprelin əvvəllərində evlənmək üçün Göyçayın Hüseynbala Əliyev küçəsi 24 ünvanında yaşayan Orxan Quliyev qaçırıb. Bundan sonra Ağdamda Orxanla Sərxan arasında münaqişə baş verib. Oğurlanan bacısının evlərinə qaytarılmasından qəzəblənən Sərxan Süleymanov qisas məqsədi ilə Göyçaya gəlib. Lakin o şəhərin Heydər Əliyev prospekti 24 ünvanı ilə Hüseynbala Əliyev küçəsi 24 ünvanlarını səhv salaraq gizli yolla Cəbrayıl Kərimovun mənzilinə daxil olaraq onu qətlə yetirib. Orxan Quliyevin 5 dəfə ailə həyatı qurduğu da. Balakəndə Kamaz markalı yük avtomobili yanıb. Katyak kəndində rayon sakini Əli Məxsərova məxsus Kamaz yük avtomobili